Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün Xırdalanda 2 mərtəbəli 4 otaqlı həyət evi təqdim edirəm sizə. Hal-hazırda evin dəhlizindəyik. Burası evin dəhlizidir. Dəhlizdən sağda belə bir qonaq otağı yerləşir. Gördüyünüz kimi tam təmirlidir, genişdir. Komun xəttləri çəkilir. Otaqlar da gördüyünüz kimi işıqlıdır. Evin həyətini çəkib göstərim buradan sizə. Bura evin həyətidir. İki mərtəbəli 4 otaqlıdır, qupçalıdır. Xırdalan dairəsində yaxın bir ərazidə yerləşir bu ev. Burada yerləşir evin mətbəxi. Və geniş mətbəxi də var. Qazı, suyu, işığı çəkilib. Burası isə evin sanitar qovşağıdır. Aksesuarlar quraşdırılıb. Deməli, birinci mərtəbədə yerləşir bir mətbəx, bir sanitar qovşağı, bir qonaq otağı. İkinci mərtəbədə yerləşirsə, 3 otaq, bir sanitar qovşağı. Yəni, təqdim edim sizə. Belə bir geniş həyəti də var. Qalxaq ikinci mərtəbə, ikinci mərtəbə ilə tanış edim sizə. Hal-hazırda ikinci mərtəbədəyik. İkinci mərtəbədə olan sanitar qovşağıdır. Deməli, ikinci mərtəbədə olan bir otaq. Bütün otaqlar gördüyünüz kimi tam təmirlidir. Yaşayışa tam hazır vəziyyətdədir. Qupçalı evdir. Münasib qiymətə satılır. Dediyim kimi, Xırdalan dairəsində yaxın bir ərazi yerləşir. Qiyməti 62 min manatdır. Qupçalı evdir. Nə qiymətə satılır? Real müştərilə endirim olacaq. Belə bir eyvanı da var. Qupçalı evdir, qiyməti 62 min manatdır. Bu da ikinci mərtəbədə olan üçüncü otaq. Belə ki, mərtəbəli münasib evlərimiz çoxdur. Yəni, müxtəlif yerlərdə var. Müxtəlif qiymətlərə. 55 minə, 50 minə, 62 minə, 65 minə belə bir evlərimiz var. Bu evlə maraqlanmaq istəyənlər bizimlə əlaqə saxlaya bilərlər. Satışda dediyim kimi, müxtəlif qiymətli evlərimiz var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər, sağlıqla qalın. Kanalımıza abunə olmağı unutmayın.